ان کے حیالات اور ان کی پاکستان سے محبت کا اظہار آئیے دیکھتے ہیں جب جی بسم اللہ الرحمن الرحیم چودہ اگست دو بیس کو ابھی ہم موجود ہیں جناب ازربائیجان کے مشہور سنگر جناب ایلچن پناہ ہے انہوں نے چودہ اگست کے حوالے سے پاکستان کی آزادی آزادی کے دن کے حوالے سے انہوں نے سارا نیوز چینل کو اپنے گھر میں دعوت دی اور پاکستان کے بارے میں وہ کچھ خیال اظہار خیال کرنا چاہتے ہیں آئیے دیکھتے ہیں وہ پاکستان کو اور پاکستان کی عوام کو وہ کیا پیغام دینا چاہتے ہیں اور کیا کہنا چاہتے ہیں جی السلام علیکم Assalamu alaikum. Nijesiz. Çok sağ olun siz nijesiz. ki Allah Teala size can sağlığı versin ve uzun umur versin ve çok sağ minnettar bildirerek bizim kanal size minnettar bildirerek ki siz bize çağırdı ve öz evin içinde bize günah çağırdı. Allah size, Allah Teala size can sağlığı versin. Çok sağ Ve minnettar ik. Buyur. Evvela hoş geldiniz. Bizim Evimizə dəvət buyurmusunuz. Allahdan sizə can sağlığı arzu edirəm. <coughs> o gün olsun. İnşallah gələni bayramlarda, şadlıqlarda görüşək sizinlə. Bu gün gözəl bir gündür. Bu gün Pakistan xalqının qələbə günüdür. 70-ci 73-cü il döyümü münasibəti ilə Pakistan xalqını təbrik edirəm. Uz nömrə can sağlığı arzu edirəm və Pakistan xalqının ali baş komandanı yurnal xana minnətdarlığımı bildirirəm. Pakistan kanalının rəhbəri Aves Jordinə minnətdarlığımı bildirirəm. Sağ olsun. Bu ə, çəkilişi bizim üçün yaradıb və biz Azərbaycanlılar öz minnətdarlığımızı bu canlı efir vasitəsilə bildiririk. Və bizim ailə baş komandamız cənab İlham Əliyev adından Pakistan xalqını təbrik edirik. Uzun ömür, can sağlığı arzu edirik ə həyatda xoşbəxtlik arzu edirik. Biz möhkəm bir dövlətiz. Buna görə də mən fəxr edirəm ki, Pakistan xalqı ilə biz həmsəfərələyirik. Yaşasın bizim Azərbaycanın üçrəngli bayrağımız. Yaşasın bizim üçrəngli bayrağımız və yaşasın Pakistan xalqı. Pakistan zindaba. Azərbaycan zindaba. İstirəm ki, cənab prezidentimiz İnham Əliyev xalqa belə müraciət edib ki Azərbaycan xalqı dözümlü xalqdır və mən fəxr eləyirəm ki mən azərbaycanlıyam, elə də qalacağıq. Çox sağ olun, minnətdaram, minnətdaram. Yes is bir də nə ingilis sözdə, hə, bizim sözdə. Pakistan zindabad. Pakistan zindabad. Azərbaycan zindabad. Yaşayır. پاکستان زندہ باد جشن ازادی مبارک جی میں ہوں ہارون اسلم ندیم اپنا کیمرہ مین ٹیم کے ساتھ کنٹری ہیڈ سارا نیوز حاضر جان